Bizi küçük kızı Hayat'ın toyuna davet etmişti. Toy Kazak'taydı. Yol alıp gittik. Beh beh beh. Toy ne toy? Ruh yüksekliği, sevinç, hoş münasibetler, samimiyet. Bu toyda herkes sevinirdi. Hayatta kurulan çadır, canı dilden kömək edən qohum, qonşu, dost, yaxın, yad, herkes sevinceydi. Canın sağ olsun. Mən səni həmişə televizorda görürüm. Çox maraqlanıram Allah'ım. Həmişə belə gəzməklərdə, toylarda nişanlı olur. Sən də həmişə belə toy evlərində belə əlin yağa bassın. Çox sağ ol. Yaman belə dadlı bişim sənə. Adam baxanda yemək istəyir. Hə, dərdin Ali. Bir dəqiqə olar mı sizin? Günü. Allah ilə din həmişə sən gələcəm. Bizim toylarımıza gələcəm. Sən bir dənəsən, bir dənə. Sanki binada yaşayan qonşuların öz övladlarının toyu idi. Bütün bina bayram edirdi, toy edirdi. Amma toy Hayatın toyu idi. Qız anası necəsən? Yaxşı. Qız anası kövrək olur, ha? Bir yerdən yumar deyir, min yerdən süzər gözyaşı. Düzdür. Neyirsən, nətərsən? Bir iki cümlə də desəm kövrələsən. Keçlik xanım üç qız övladını özü böyütmüşdü. Onlara atasızlıqlarını hiss etdirmədən, Hayatın bütün əziyyətlərinə sinə gələrək, mərd-mərdanə, üç qız övladını ali təhsilli, ailəli, evli, eşikli etmişdim. Özün kövrək, qızın kövrək. Bitər elədin onu ağlamaqdan, ağlatmaqdan. Adı nə qızın? Həyat. Oy, nə gözəl adı var. Həyatın həmişə üzünə gülsün. Çox sağ ol. Və göz yaşın da həmişə toylarda bax belə süzülsün, sevincindən. Çox sağ ol. Evin balacası ərköyün olur, ha. Mamandan nətər qopub gedirsən. Maman da özündən apar. İnşallah. Ay canım, canım. Tək qalacaq anan, yoxsa səninlə qalacaq? Səninlə qalacaq. Canımsan. Kürəkən nə deyir bu sözə? Heç nə. Razıdır mı? Öz anası kimi baxacaq mı anasına? Təbii ki. Təbii, kürəkənlər qaynananı çox istəyər, qaynana kürəkəni çox istəyər, düzdür mü? Bəli. Sən öz qaynananla aranı sazda. Qaynanam yoxdur. Ay, yoxdur, rəhmətə gedib, oy canım mənim. Allah rəhmət eləsin. Can, sən də həyat yoldaşından həm ana olacaqsan, həm bacı olacaqsan, həm dost olacaqsan, həm də xanım, həm də uşaqların anası. Ağlama, gözəlim. Ağlama. Təəssüf ki, Həyatın üzünə sevinç gülümsəmədi. Kədər güldü gülümsədi və gözyaşları onun üçün süzüldü. Həyatdan baxsız gedən həyat üçün. Neçə evladı var Həyat xanımın? Həyat xanımın iki qızı var. Bəli, biri 3 yaşdı, biri 4 yaşdı. Həyat xanım dünyasını dəyişdi. Neçə yaşında dünyasını dəyişdi? 4 yaşında. 24 yaşında dünyasını dəyişdi. İyinin 14-ü yaş idi, 26-sı rəhmətə getdi. Ankara'dan cavab gəldi ki, bu xərçəngdir. Həkim Kəklik xanıma qızının tezliklə öləcəyi xəbərini verəndə dağ vüqarlı qadının ürəyi paramparça oldu. Çöldə ağlayır, Həyatın yanında şax dayanır, gülür və övladına deyirdi. Həkim dedi ki, Həyatın heç nəyi yoxdur, tezliklə sağalacaq. Kəklik xanım özü bilirdi öz xəstəliyi barədə. Heç vaxt, hələ Rəşad Şolan mənə deyir ki, səni kimi ana
Mən ağlıma gətirmədim. Ölən bir günə kimi dedi ki, Əhli xanım, həqiqətən də igidsən sən. Balana öz xəstəliyini bildirmədim. 6 ay mən ona elə güldüm, elə danışdım ki, bilməsin. Qardaşım, Allah səni xoşbəxt eləsin. Çox sağ olun, təşəkkür. Necəsən? Çox sağ olun, yaxşıyım, siz necəsiniz? Yaxşı, qaynanan səni çox istəyir, ha? Çox, çox. Yarımışsan qaynanadan. Əlbəttə ki. Nəmər istəyəcəksən mi? Maşından düşmə. Gözləyirəm, gəlsin, düşürsünlər. Ay, indi gözləyirsən, düşmürsən. Bəyimizin adı nə? Asif. Asif, Allah səni xoşbəxt eləsin. Bir ömür boyu can deyib can eşidəsin. Çox sağ olun, subaylara qismət. Mən oğlanın anasıyam. Mən elə bilirəm, sən oğlanın bacısısan. Yox, anasıyam. Necəsən? Mən anamdır. Bəli. Allah xoşbəxt eləsin. Çox sağ olun. Gəlinə, gəlin buraya, gəlinə. Bəh, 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 maşallah, oğlan evi hər zaman belə ürəkli olur da, hə? Ox. Bəli, göyrəli olur. Ne görün, bu... Mən oğlanın bibisiyəm. Xonçanın ağrını sana veriblər, hə? Yox, yumulunu bana veriblər. Gülüdür. De görün, xonçanı özün gətmirsən, yoxsa qaynana paylaşdırıb bunu, sən tut, onu sən tut. Qaynana. Paylaşdırıb. Hə. Sən kim olursan bəs? Mən də xalasıyam. Yəni? Bacısıyam. Aha, qaynananın bacısısan. Bacısıyam, bəli. Bir bacısı da sənsən. Xalasıyam. Maşallah. Hə, bacılar çoxdur, ha. Bəli, bəli. Bir görün, bu toyda, bayramda əl yetirdilər, yoxsa elə bəzəndilər, düzəldilər, xanım xatın qonaq kimi gəldilər, oturdular yuxarı başda, bacılar? Yox, onların da kömək. Fikirləşdin, ha. Yox, yox, hamısının payı var. Bu görkəminizə o sözləri deyə bilmirəm, amma xatirimdə necə qalmışsınızsa, mən sizə elə təqdim eləyəcəm, şaqraq gülüşdüyü. Kişi qeyrətli, mənim Firəngiz anam. Asifin xalası mı deyim, yoxsa necə? Həm xalasıyam, həm anası. Asifin anası cavan öldü, yetim qaldı. Bana vəsiyyət elədi ki, mənim bacım kişi qeyrətlidir. Mənim balalarım baxacaq. Üç yetim qaldı Günel xanım. Mən onların üçünü də böyütdüm və üçünü də toyun elədim. Xoşbəxt olsunlar, yar-yandan olsun. Allah nə edim, nə etdiyim deməsin. Qaynanan bir dəfə öpdü, gəlin sən, gəlin yerin bilirsən, iki dəfə öpdü. Qaynana biraz möhkəm olur da. Hə? Qaynana biraz möhkəm olur. Hə. Nəsə deyir ki, qaynana gəlinə qarşı səxavətdən, məhəbbətdə simic olur, niyə? Yox, yox, mən elə deyiləm. Necə gəlinlərim, o da biri, fərqi yoxdur. Yaman forsludur, ha, qaynana. Qaynana masir qaynanadır. Gəlinlər də özünə uyğundur. Əlbəttə, rəfiq olacaqsınız. Bəli, bəli. O günlərimiz günü danışa bilmirəm. Vaxt var idi, onun toyunu çəkdim. İndi isə bayna. Qardaşımıza Allah xoşbəxt eləsin. Amin, amin. İnşallah. Xoşbəxt olsun. Yolu şıxlı olsun. İnşallah. Oğullu qızda olsun. İnşallah. Allah xoşbəxt eləsin. Oğullu qızda olsun. Yar-yanlardan olsun. Həyatı belə axarlı-baxarlı olsun. Bayramlarda hədiyyəsi hər zaman olacaq. Hər zaman, hər zaman. Unutmayacaqsan. Heç vaxt. Unutub deməyəsən ki, işdə idim. Vaxtım olmadı. Yox, yox, yox. Özümü unudaram, onu unutmaram. Bravo! Birinci hədiyə mənə alınmasa dünyaya dağdaram. Nətər böləcəksən, nə edəcəksən? Eybi yox, götürsün anadır hədiyə onda.
böyük bacısıyam. Həyat bizim son beşiğimiz idi. İçimizdə şıltaq idi. Hər şeyin yerini bilən idi. Balacalığından demək olar ki, çox şən, şıltaq. Elə böyüyənə kimi, elə də böyüdü. Hər şeyin yerini bilən bir həyat idi da. Həyat kimi gəldi, həyat kimi də getdi. Allah bağlarını qorusun. Allah anasını, atasını da səbir versin bacılarına. Sizə həyatdan danışmaq istəyirəm. O həyatdan ki, çox gözəl idi. O həyat ki, anasının sirdaşı idi. O həyat ki, bacılarının nazlı qəmzəli ərköyünü idi. O həyat ki, sevib seçdiyi Asifinin həyatı idi. Xoşbəxt olsun, yolu işıqlı olsun. Çəkilik xanımın həyat yoldaşı rəhmətə getməmişdi. Qızların atası Rusiyaya getmiş, Rus xanımla ailə quraraq elə orada qalmışdı. Çəkilik xanımın qızları ata həsrəti, ata niskili ilə yaşayırdılar. Ən çox da atasının xiffətini çəkən, ürəyində niskil edən evin kiçik qızı həyat idi. Atadan niskilli idi də, belə ölüm ayağında atası ilə görüşə bildi yoxsa yox? Yox. Görüşə bilmədi. Düz görüşə bilmədi. Heç görüşmədi. Ancaq arzusunda idi ki, atası gəlsin. Arzusuna da çatmadı. Qızlar atalarına düşkün olar. Qızlar ataları ilə güclü olar. Neçə ki gec deyil, həsrətinizi çəkən övladlarınızı gec olmadan axtarın, tapın, görüşün. Əgər küstürmüsünüzsə, əf diləyib barışın. Gec olmadan. Çünki vaxt dediyimiz əcəl hər zaman yanımızdadır. Əcəl dediyimiz vaxt hər an bitə bilər. Rəhmətə gedəndən sonra atası gəldi? Bəli, gəldi. Gəldi, 40-da. Gəldi, sonra getdi. Sizcə həyatın ruhu onu bağışladı? Sizcə həyatın ruhu onu görəndə sevindi, yoxsa yenə də niskilli küskün oldu? Sizcə? Ana ürəyi həssas olur, sizcə? Arzusuydu da həyatın. Arzusuydu, Asifə deyirdi ki, Asif, nəyin bahasını olur, atam gətirəcəm. Nə olur olsun, mən atam gətirməliyəm. Arzusuydu, Asifə deyirdi, razılaşdı ki, yaxşı. Hər vaxtın xeyir, Azərbaycan! Azərbaycanın böyük mebel şəbəkələrindən biri olan Madeira brendi artıq 10 ilə yaxındır ki, bol çeşid və qiymət münasibliyi ilə 72 satış nöqtəsində Azərbaycan istehlakçısına mebel seçimində sərbəstlik verir. Müştərilərimiz bütün mebelləri ilkin ödənişsiz, 18 ay faizsiz kreditlə əldə edə biləcəklər, nağd alışlarda isə 20% indirimlərdən faydalanacaqlar. Həmçinin müştərilər evdən çıxmadan onlayn sifarişlərdən də yararlana bilərlər. İstehsalı dayanmış məhsullar kampaniyaya şamil olunmur. Madeira sizə uyğundur. Asif, bax, həyatımız indiyə kimi sevdiyin bir qız idi. Nazını çəkirdin. De görüm, sevdiyin vaxtlardakı kimi nazını çəkəcəksən mi həyatın? Bir ömür boyu çəkməyə hazıram. Sana ben hummalı gizler büttüm, söyleyemedim. Evet, baksın ya. Sana ben şiirler, sözler büttüm. Sana ben baharlar, yazlar büttüm. Sana ben hummalı gizler büttüm, söyleyemedim. Hayatımızda ata diye diye dünyasını değişti.
dağ vüqarlanım. Başı ucağınım. Ve balasının xətirinə hamını və hərkəsi hər şeyi bağışlayan anam. Nur içində yatsın həyatımız. Oğul anasından kız anasına süt hakkı deyir. Halallık istiyor da oğlan. Halallık istiyor deyir. Yüzüğü verip kendini yalladık kıza patlayın. Yok öyle deme. Onu kızana patlayın deme. Bizde öyle iradiyatı yoktu. Yani bizim namusumuz, gayretimiz de Firengiz Hanım elime. Bu iradiyatı deyir. Ananın öyle bir ki öz kızına halallığıdır da. Güzel anamız gelsin. Kız anamız buyursun. Bir de gözün aydın olsun bacım. Eşk olsun. Güzel bana. Biz hoşbəxt olsun. Yar yanlar olsun. Biz elə bir qudar olaq diye. Heç bak aramıza kəpər olmasın. Həmişə rəfqəliyimizi nədər davam etdirmişik. Qudarlığımızı elə davam etdirdik. Atası onun cənazəsinə, dəfninə gələ bilmədi. Yalnız qırxına gəlib çata bildi. Həyat bu dünyadan atan iskili ilə getdi. Səndən soruşurlar mı ki, uşaqların anamız hardadır, niyə gəlmir? Yəni, soruşurlar, yəni deyir, İrandadır da, deyir, bilir ki, anamız İrandadır. Bilmirlər hələ, rəhmətə getdi. Yox, bilmirlər. Mənim üçün, yəni, anamdan sonra mənə, necə deyək, həmişə dayaq olmuşdu, mənə analıq eləmişdi. Hər zaman yanımda olmuşdu, sevincimiz, kədərimiz həmişə bir bölüşmüşdük. Qismət, fələn yazısı bura qədər imiş. Sən yarim idun, sevdum idun. Söz vermişdi o gölümünə, sən benim idun. Alnımıza yazildi. Vermiştuk, tutamadık yar sözümüzü. Dilerim ki beni hiç unutmayasın. Ölene kadar hep benim yarim olasın. Güzellisen, havasan, her derde davasan, dost ola, düşman ola. Asif'le Hayat Hanım'a göz dayanın, gözleri orada yansın. Ağıllı, tərbiyəli, hər şeyin yerini bilən, uşaq vaxtdan elə idi o qız. Elə bilirdin ki, bir, bu böyüyüb bir də balacalanıb. Bax, elə bir uşaq idi. Hoş gəlirsən, ay qudam, ay qudam, ay qudam. Sən gətirə mən udam, ay qudam. Yaxşı söz idi. Qudam, qudam, ay qudam, qudam gətirə mən udam. Hələ daha onu burada eşitdim. Çox yaxşı, nə bilmək, Allah qurban olum, həyatdır da. Mən də eləyəm, bu nə təridir, mən də eləyəm. Övladınızdan hə, indi şükür, qoy sən də nəvələrin, bax, böyüsün, oxsun. Gözünə çıraq olsun. Bəli, gözünüzə ışıq olsun, köməkləşin, hərəniz bir tərəfə nə tər ki, həyatla Asifi qaldırdınız göyün bir qatına, ha, bax, balalarını da eləyin, köməkləşin. Bir mən aşıq öz gəncəmi, gəncə yolu incəmi. Ay oğlanası, hələ bir sən bizə de görək, gəlin ürəyincəm. Ürəyim gəldi, ürəyimcə olmasa almaq. Onda bir alqışlar gəlsin. Onda mən aşıqəm gəncəmi, gəncə yolu incəmi, bir kəhli xanım desin görək, maşallah, boylu, punlu, yaraşıqlı bir gözəl kürəkən, ürəyincəmi? Hə, rast gələdi, onda süt haqqı, bax bu süt haqqı bizim gözəl adət ənənələrdən biridir, yəni süt haqqı deyirlər, nə bilim, bizim ki, bu süt əvəz eləyər mi, qətiyyə, yox, ama adətdən qalım, eşq olsun.
gördüm, beğenmiştim. Bu kızın hem ben müəllim olmuşam, hem qaynanasıyam. Oxumağı da nümunəviydi, tərbiyəsi də nümunəviydi. Yaxın padruq olmuşuq, bacıdan artıq. Rəfiq olmuşuz. Bəli, axırda da bizim dostluğumuz. Gətirdi, çıxartdı qohumluğa. Qohumluğa, ona görə ballarımızı evləndiririk. Bir gün oğlum xəyaldan soruşum, ay xəyal, istəyirəm həyatı Asivə alam. Dedim, ama çox yaxşı qızdır. Əvvəldə Kəli xanımdan yaxın idik, rəfiq idik. Dedim, Kəli, belə bir fikrim var. Asif də tərbiyəli oğlandı, ali təhsilli oğlandı, nümunəvi oğlandı. Yəqin də özünüz də tanıyırsınız. Kəli xanımla da razılaşdıq, toyunu elədik. Qardaşımız çox gözəlləri görər, amma bir gözəli başının tacı eləyər, ömrünün yarı eləyər də. O, bax, bu yarın başının tacı nəyinə, bax, belə ürəyinə bir necə deyim, o sarı siminə toxundu. Baxışları mı, sözü mü? Hərəkəti mi? Gözəlliyi və namusun. Bizim Azərbaycan xanımları, istəmaşaçılar zaten abırlı, həyalı, tərbiyəli və hər zaman da ailə qurduqları, belə deyim kişiləri, özlərinin baş tacı eləyərlər hər zaman. Bizim xanımlar zaten belə tərbiyə görmüşlər analarından hər zaman. Elədi Günel xanım, mən xarici devlətlərdə olmuşam. Heç bir devlətdə Azərbaycan xalqı kimi humanist, qonaqbərvər, namuslu. Mən onlara abırlı, namuslu demirəm. Amma bizim milli adət-ənənəmiz çox yüksək səviyyədədir. Bəli, bir başqadır. Bizim böyüklərə hörmətimiz var, qonağa hörmətimiz var. Bütün Azərbaycan xalqı elədir. Xanıma hörmət bir başqadır. Qadın deyiləcək o məxluq var ki, o qadına hörmət bir başqadır. Bəli, bəli, bəli. Heyif, heyif, heyif o gəlinə, o balalara, o Asivə. Oba! Həyat mənim bacım deyildi, can dostum idi. Sirrimiz bir idi. Hər dəqiqə bir-birimizə əlaqə saxlayırdı. Heç vaxt bağışlaya bilmirəm, özüm onsuz təsəvvür edə bilmirəm. Hər gün o şəkillərindən, səslərindən oturub-durub yatıram. Nə bilim, çox çətindir. Onu həmişə özümüzə bacı bilmişik. Xalam qızı yox, həmişə mənim bacım olur. Allah onun yerini nurla doldursun. Yer cənnətli olsun. Allah balalarına həyat yoldaşını səbir versin. Anaları ev tikdirdi ki, balalarım heç vaxt mən qoymaram kirələrdə qalmağa. O da yarımçıq qaldı. Necə həyatda özü yarımçıq elə də evi. Bu ev həyatla Asifin arzular dolu tikdirdiyi evdi. Amma yarımçıq qaldı. Onların arzuları həyatın ömrü kimi yarımçıq qaldı. Nələr düşünürdülər, nələr oldu? Həyatla birgə Asifin arzuları soldu. Sevgi dolu, ömrü dondu. Sən də həyat yoldaşın indi həm ana olacaqsan, həm bacı olacaqsan, həm dost olacaqsan, həm də xanım, həm də uşaqların anası. Ağlama, gözəlim. Bu da mənim kiçik gəlinim idi. Allah rəhmət eləsin, indi özümü yoldaşım da rəhmətə gedim mənim. Yoldaşınız rəhmətə getdi, özünüz də cavan idiniz da. Nəcəb evlənmədiniz, bir qulaq yoldaşı? Mən bu uşaqlara görə evlənməm. Qayın atalar ürəkli olur, niyə çəkinib durmuşsan qıraqda? Allah mübarək eləsin, sağ olun. Gələn əyəkləriniz var olsun. Təşəkkür edirəm. Bax, bu gətirdiyin gəlin sənə qız olsun. Hə, olsun. Bir qol qaldır, oynayı. Yox, oynamaqla aran yoxdur. Yox. Bəs məndən oynasan, necə? Yox, yox, yox. Gedək, gəlin. Mama, mamsa, sən tutunma. Can, götürmürəm. Eşdin nə deyir? Mamamın çaşqazını götürmür. Can, qurban olaraq. Götürmürəm, ömrüm. Çəkirik.
mamanındır. Və bu kimindir? Bu da mamam. Bu atam. Hə, göstər. Uy, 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 uy. Deyir, nənəm, anama deyəcəm, birdən bir şey var. Balaca deyir. Hə, anama deyəcəm. Nəsə olanda? Sən döysün, nə bilim, birə. Sizə deyir. Hə. Nəsə onu hirsləndirəndə sizə deyir ki, Zəhra, yəni anama deyəcəm, gələndə səni döysün. O qaynatasına elə baxırdı, elə bil qaynata müəllim idi. Geyiminə, səliqəsinə, həm şən qız idi, şağına külüşü var idi. Qaynata elə bil onun 10 yoldaşı idi. Nəsə bir hamama gir, hamama gir, çim bir əlini dəyiş aparardı, təzə paltar alardı, qeydirərdi. Həyat belə qız idi. Amma həyatda etibarsız oldu. Bizim etimadımızı doğrultmadı. Həyat ona etibarsız oldu. Bəli. O uşaqları yetim qoydu. Asif indi balalar yanındadır. Nə qədər dərd çəkmək olar, nə qədər fikir çəkmək olar. Özü ilə qaldı indi də uşaqlarını. Asif uşağının ayrı dura bilmir. Kəli xanım baxırdı, sonra dedi, yox, dura bilmirəm, apardı. Hər vaxtın xeyri Azərbaycan! Azərbaycanın böyük mebel şəbəkələrindən biri olan Madeira brendi artıq 10 ilə yaxındır ki, bol çeşid və qiymət münasibliyi ilə 72 satış nöqtəsində Azərbaycan istehlakçısına mebel seçimində sərbəstlik verir. Müştərilərimiz bütün mebelləri ilkin ödənişsiz, 18 ay faizsiz kreditlə əldə edə biləcəklər, nağd alışlarda isə 20% endirimlərdən faydalanacaqlar. Həmçinin müştərilər evdən çıxmadan onlayn sifarişlərdən də yararlana bilərlər. İstehsalı dayanmış məhsullar kampaniyaya şamil olunmur. Madeira sizə uyğundur. Nə qədər dərd çəkmək olar, nə qədər fikir çəkmək olar. Özü ilə qaldı indi də uşaqlarını. Asif uşağının ayrı dura bilmir. Kəli xanım baxırdı, sonra dedi, yox, dura bilmirəm, apardı. Anası nə qayğı göstərirdi uşaqlara, yəni mənim qayğını mən çalışıram göstərim, yəni təmizliklərdir, hər bir şeylərdir, yəni baxçada hazırlaşdırıram, aparım baxçaya, baxçadan gətirirəm, yəni onlarla özlərin, onlarla bərabər uşaq olaram, onlarla oynayıram, onlara hər bir qayğını göstərirəm, yəni istəmirəm heç vaxt ana yoxluğunu.
Allah ömür versin atasına. Elə də mənə ki, onları böyüdək boya başa çatdıraq. Budalıq həm də arxada ayaq deməkdir, ha? Bəli, bəli. Nədən gözlərin yol çəkir? Balanın gözəl toyunda. Hə, canım mənim. Bugün Ərkəli xanımdan bir kəlmə ala bilməmişəm. Hər dəfə hər kəlməni alanda anamız köyrəlir. Ana niyə köyrəlir qızının toyunda? Niyə belə olur görəsən, hə? Niyə ana köyrəlir? Ona görə ana sevinir ki, qız ərə gedir, ona görə köyrəlir. O, elədir, açıqlamasını düz verdi. Yaxşı, sənin öz cavabın var, de. Dedi özüm də cavabını. Ana deyir ki, görüm düşdüyü yerdə mənim kimi balamın qayğısına qalacaq mı? Qalacaqlar. Yəni nə qədər tanısa da qudasını, yenə də balasından nigaran olar, hə ana? Bəli. Sən qızına elə bir ailəyə veribsən ki, o ailə mədəni ailədir. O ailədə söyünç yoxdur, o ailədə göbütlük yoxdur. Ən tərbiyəli üç qardaş balalarımın canı ekran xatirinə demirəm, gələcək görsələr onu. Çox gözəl olacaq, çox gözəl həyatı olacaq, xoşbəxt olsunlar, yarı yandan olsunlar. Onlara yol həmişə açıq olsun, ağ olsun. Hər zaman belə dəyəsən tamaşaçılar, qız anası ləngidər, oğul anası təntidər, tez eləyin aparaq, aparaq deyər, hə? Hə, bəli. Sil gözünün yaşını, sil, ağlama. Həmişə ananın qızı olanda deyir ki, qızım böyüsün, tez onun toyunu görüm. İndi ağlamağın nədir? Niyə ağlayırsan, ağlama. Ay bu da, çox göylə gedirdin, nə oldu sənə, nə oldu, nə oldu sənə, nə oldu? Belə gözəl qudam var. Ana dedə. Yaş, qudum, yaş. Ana dedə. Yaş. İndi onların övladları Keklik xanım və Asifin himayəsində. 10 gün Qazaqda, 10 gün atası ilə qalır uşaqlar. Mən uşaqların müəlliməsi oldum. Valla, mən körpə olduqlarına baxmayaraq, onların üzü gülmədi. Ən çox da büyük qız gündüz, çox ananı belə ürəyinə salan. Biz onu bizə rəqs elədirdik ki, biz eyni açılsın, heç bir mümkün olmurdu. O qədər ana pərəz qız idi o. Allah heç bir anıya da göstərməsin. Bazımın dərdi çox ağır dərddir. Neysə, danışa bilmirəm mən. Çox söz deyə bilmirəm. Bu qızı bir duruşdurur, bir duyğu belə durur, deyirəm, gündüz niyə elə durursa. Deyir, heç nənə, anamı görmək istəyir. Anasız evlat böyütmək çox çətindir. Qərb. Bala dağı çox böyüdü. Ama
göstərməsin heç kəsə. Heç anıya Allah bala dağı göstərtməsin. O dağı mən gördüm. Özdə həyat kimi bal itirdim. Ağıllı, tərbiyəli, qanacaqlı, savadlı. Hər şey yerini bilən. Yuxuna gəlirmi? Gəlir, çox gəlir. Nə deyir? Evə girəndə axtarırsan mı onu? Həyat, mən səni sevirəm ənədə. Sən yarimi dur, sevdumi dur. Öləsiyə sevdum seni, hər şeyimi dur. Qadər böylə ayırdı bak yollarımızı. Ne yapalım kuramadım. Heç yadımdan çıxmaz. Dedi, har ölürəm, öləndə öyrəm, Fərəz alıb. Biraz qanım azdı, dedi. Çıxan kimi kökdən, markovdan çəkəcəm, qanım artacaq. Har ölürəm, deyəndə Asif yanında durmuşdu. Dedi, aşqım, əlini mavir. Asifə dedi. Bilə, əlini aldı. Dedi, har ölürəm, öləndə öyrəm. Ölsəm səni özümlə aparacaq. Birdən evlənərsən, ha? Əlimdən tutdu zarafatiyana, birdən evlənərsən, ha? Qayıdıb gələrəm onda. Bax, o günlər mənim yadımdan çıxmır onun sözləri. O, son nəfəsinə qədər ölümünü bilmədi. Asif dedi, ölümünü bilmədi. Gülə-gülə birdən keçindi. Həm hələ də inanmıram, yəni bilmirəm. Yəni, inanmaq da istəmirəm ki, yoxdur da, elə biləm ki, var. Mən xahiş edirəm, o qoy YouTube-da qalsın, verin. Heç olmasa, baxıb yad eləyəndə yadımıza təsəlli tapırıq. Je me souviens, Yama, l'enfance ne s'oublie pas. Je me souviens, Yama, Yama, Yama. Je me souviens, Yama, je n'avais que toi. Je me souviens, Yama, hier est toujours là. Je me souviens, Yama.